Əziz həmvətənlər, hər vaxtınız xeyir olsun. Hər tək-təkinizi salamlayıb və canlı verilişimizə başlayırıq. Bugünkü canlı verilişimizin qonağı bildiyiniz kimi Sayın Profesor Ədalətbəy Tahirzadədir, tədqiqatçı, alim. Veriliş isə biz kimik? Sayın Profesor Firidun bəy Ağasoğlunun verilişidir. Biz öncədən İslamdan qabaqçı, yəni tarixlə bağlı, demək olar geniş bir ildən də çox bilgi, məlumat Cünas TV vasitəsilə verildi. Hal-hazırda İslamdan sonrakı tarixlə bağlıdır və bugünkü mövzumuz isə 37-ci il repressiya qurbanları və o illərdə həlak olanlar haqqındadır və o, ümumiyyətlə, o ilin Azərbaycan türklərinə qarşı olan siyasəti ilə bağlı bu axşam geniş və ətraflı söhbət olunacaq. Mən bir daha keçən həftəki yaranmış texniki problemə görə üzr istəyirik ki, elə alındı və biz verilişi efirə verə bilmədik. Mən sözü qonaqlarımıza, yəni Bakı studiyosuna vermədən öncə bir neçə dəqiqə zamanınızı alacağım və radiola bağlıdır. Ekranda gördüyünüz 7510 və yaxud 7510 kHz SW, yəni qısa dalğa bandıda 41 metr. O 41 metr bəzən, yəni 40 da ola bilər, 42 da ola bilər. Əsasən, yəni yeri 41-dir. Amma daha təmiz səsi almaq üçün siz eləyə bilərsiniz, radio bir qədər uambiyan edəsiz və yaxşı keyfiyyətli səslə eşidə biləsiniz. Təxminən 2 saat bundan öncə radio, Günaz Radio ilk dəfə olaraq efirə gedir. Artıq həmvətənlərimiz radio dinləyir. Biz dünənləri mən söhbətimin sonunda demişdim ki, bugün üçün radio efirdə olacaq və artıq həmvətənlərimiz dinləməkdədir. Radio dünyanın çox yerlərində bizə Finlandiyadan, Suedən hətta səsləri də nümunə olaraq yazıb göndəriblər ki, orada da qulaq asırlar və biraz öncə, verilişimizdən biraz qabaq bir neçə həmvətənlərimiz Güney Azərbaycanın müxtəlif bölgələrindən, o cümlədən Urmiya, Təbrizdən telefon açdılar və bəyan etdilər ki, biz artıq qısa dalğadan Günaz radio eşidirik. Mən sadəcə təkrar etmək istəyirəm ki, hal-hazırda radio üçün nəzərdə tutulmuş verilişlərimiz efirdə deyil. Sadəcə bu bir sınaq yayımıdır və bu siqnallar ki, siz orada yəni verilişin eşidirsiniz, bu Günaz TV-nin proqramıdır və hal-hazırda canlı verilişimizdə Günaz radio vasitəsilə yayınlanır. Bir müddət bu davam edəcək, yəni bir neçə gün ola bilsin ki, yeni ildən sonra, təxminən ayın 4-dən 5-dən sonra çox güman radio öz verilişləri ilə, yəni radioya xas olan, məxsus olan verilişlər də efirdə olacaq, yayınacaq və biz biraz bundan öncə Sayın Obalı bəy də telefon açdı və mənə bildirdi ki, mümkün qədər mən bizi seyr edən tamaşaçılarımıza da müraciət eləyim ki, müxtəlif bölgələrdə, yəni məsələn Türkmən türkləri, Qaşqay türkləri, digər, yəni Azərbaycan türkçəsində danışan, türk dilində danışan, başa düşən həmvətənlərimizə də biz bu bilgiləri göndərməliyik. Nə qədər imkanınız var, yəni Günaz TV-nin görəvi, onun üzərinə düşən görəv budur, bunları eləsin, düşsün, qoşsun, efirə versin və siz əziz həmvətənlərimiz də, dinləyicilərimizin də görəvi bundan ibarətdir ki, bu frekansları yayın. Nə qədər bacarsanız, dostlarınıza, tanışlarınıza, qəzetlərdə, internet səhifələrində, hər kimin web sitəsi var, web sitələrində, yəni bu ekranda gördüyünüz 7510 kHz 41 metrdəki, yəni bu bandındakı məlumatı qoysunlar. Ta beləliklə də qısa bir müddətdə o adamlar ki, peyk antenlərindən istifadə edə bilmirlər, yəni Günaz TV-ni tuta bilmirlər, heç olmasa radiolardan istifadə eləsinlər. Maşınlarda, taksilərdə, ümumi otobuslarda, hər yerdə yəni bunu tutmaq, baxmaq, yəni daha doğrusu dinləmək bunu mümkün olacaq. Hər kəsin üzərində, üstündə radio varsa eləyə biləcək gündəlik Azərbaycan, ən azından yəni Azərbaycan həqiqətlərini eşitsin. Artıq
Millətimiz farsların mediasından fərqi yoxdur. Cümhur İslam olsun, şahçıları olsun, müxalifləri olsun, yaşılçıları olsun, heç fərq eləməz. Yəni o adamlar ki, xidmət göstərir, yəni İrançılığa və fars nökərlik eləyir, onlar heç vaxt Azərbaycan haqlarını, həqiqətlərini yaymayacaq və bunu yalnız sizlər, bizlər edə bilərik ki, bu günləri Cünas TV efirdədir və seyr edirsiniz və artıq onunla bərabər radio dinləyəcəksiniz. Radionun özünün ayrıca verilişləri olacaq, ayrıca aparıcı qrupları olacaq, müxtəlif çeşidli yəni, proqramları olacaq. Sırf yəni siyasi, iqtisadi, bəzən yəni kültürel mədəniyyətimizlə yəni bağlı bir çox verilişlər efirdə olacaq və mən tövsiyə elərdim ki, həmvətənlərimizə bu məsələnin yayılmasında, yəni frekansların yayılmasında yardımcı olsunlar. Mən Cünas TV adına təbrik eləyirəm bütün Azərbaycan millətini, bütün xalqımızı ki, artıq nəhayət ki, bir neçə ay bundan öncə başlanmış və haqqında söhbət edilmiş radio efirdədir. İndi əsl danışır Azərbaycan və bu radiona efirdə olacaq. Azərbaycan bundan sonra danışacaq. Azərbaycan öz haqq səslərini deyəcək və bildiniz ki, elə bu biz ilk dəfə, bir dəfə, yəni ümumiyyətlə Cünas TV efirə gedəndə getməmişdən qabaq elan edildi ki, Sayın Obalı bəy televizyon açır və bu efirdə olacaq. Başladılar, 5-6 ay bir hücuma keçdilər və nə əllərindən gəlir dedilər, danışdılar, təhqir edici sözlər etdilər və bir neçə ay bundan öncə yenə də elan olundu ki, radio efirdə olacaq, radio yayılacaq və buna görə də bir sıra hücumlar, təhqirlər başlandı və hər kəs bilir. Ona görə də bu olaylar təbii ki, yəni əslində təbiidir. Amma təəssüf edici odur ki, bəzən özümüzünkilərin, yəni dırnaq arası sözlü özümüzünkilərin vasitəsilə bu həyata keçirilir. Yoxsa düşmən bəllidir, düşmən kimdir və onların sözünə də əhəmiyyət verən yoxdur. Hər halda, əziz həmvətənlər, mən bir daha təbrik edirəm. Hamınızı bu haqda İran Radio haqqında ayın 31-də Dünya Azərbaycanlıların Həmrəylik günündə Sayın Obalı bəyin verilişi olacaq. Bu məsələ geniş, ətraflı, tam detalları ilə açıqlanacaq. Yəni, radio necə oldu, fəaliyyətə başladı, bundan hədəf, məqsəd nədir, biz nəyə nail olmaq istəyirik və görəvimiz nədən ibarət olacaq. Ayın 31-də yəqin ki, geniş və ətraflı həmvətənlərimiz də bu verilişə qatılacaqlar. Beləliklə də mən sadəcə təkrar etmək istəyirəm, ekranda gördüyünüz bu frekanslar radio 2-dür. Lütfən, bacardıqca bunu yayın. Mən bundan artıq Bakı stüdyosunda olan professorların zamanını almaq istəmirəm. Sayın Fridun bəy, çox təşəkkür edirəm. Qısa bir yəni, vaxt verdiniz və sizin fürsətdən mən istifadə elədim, bu informasiyanı bölüşdüm. Təşəkkürlər və buyurun, söz sizdədir. Günaydın Cavad bəy, bu xoş xəbərə görə sənə təşəkkür düşür. 50 milyonluq xalqımızın adından biz Obalı bəyi təbrik edirik, çünki bu 50 milyonun səsini artıq Günaz Radio ilə eşidə biləcək. Bu, böyük bir hadisədir. Və bu 5 il, 6 ildə Günaz TV-nin gördüyü işləri təbii ki, Günaz Radio'da davam elətdirəcək, bəlkə də onun imkanları daha geniş olacaq. Bu ilk qədəmləri başlayırıq, biz də onu qutlu hesab edirik və qutlu olsun deyirik. Çox sağ olun. Bugünkü qonağımız Cavad bəy də məlumat verdi. Yenə dostum Ədalət bəydi, amma bugünkü söhbətimiz ağır söhbətdir, ona görə soydaşlarımızdan xahiş edirəm ki, söhbətə qoşulsunlar, çünki bu bizim xalqımızın ağır adısıdır. Bu əslində soyqırımıdır. Millətimiz zaman-zaman millətimizin qaymaqları belə çeşidlənib soyqırımına məruz qalıbdır. Bir millətin də qaymaqlarını yığışdırdın, yerdə kütlə qalır. O kütləni idarə eləmək çox asan.
Bugünkü söhbətimiz 37-ci ildə repressiya uğramış yurtdaşlarımız, ziyalılarımız, alimlərimiz, şairlərimiz, sənətkarlarımız haqqındadır. Və biz təxminən ötəri də ümumi şəkildə bilirik ki, kimlərsə bəzilərinin adlarını da bilirik. Necə həmin illərdə repressiya olunubdur, bəziləri güllələnib, bir qismi Sibirə sürgün olunubdur. O Sibirdən qayıdanlardan bəziləri ilə Ədalət bəy də mən şəxsən tanışıq. Yeri düşəndə onlardan da söhbət eləyəcəyik. Mən sözü Ədalət bəyə verməmişdən qabaq, elə üzümü Ədalət bəyə tutub. Deyirəm ki, Ədalət bəy, bu söhbəti bəlkə belə quraq. 37-yə qədərki dövr, yəni 37 qırğınlarının soyqırımını ortalığa çıxardan səbəb. Haradan gəldik 37-yə? 37-dəki olan soyqırımı, bir də sonraki çağlarda bunun davamı haqqında. Yəni, bir üç bölmədən ibarət söhbətimizi belə quraq. Güzel. Xoş gəlibsiniz. Buyurun, söz sizdən. Çox sağ olun. Mən də çox sevinirəm ki, belə xoş xəbər eşitdik Günaz radionun açılmasını bu münasibətlə. Bütün tamaşaçılarımızı təbrik eləyirəm, Obalı bəyi təbrik eləyirəm. Orada çalışacaq insanları indidən təbrik eləyirəm və qarşıdan gələn dünya azərbaycanlılarının həmrəyliyi münasibəti ilə də bütün soydaşlarımızı təbrik eləyirəm. Və sualımıza cavab olaraq onu bildirim ki, mən sizə də bəllidir, uzun illərdir bu mövzu ilə bağlı çalışıram. Azərbaycanın demək olar ki, bütün arxivlərində araşdırmalar aparmışam və ən çox təbii ki, Milli Təhlükəsizlik Nazirliyinin arxividir. Çünki repressiya sənədləri əsasən orada saxlanılır. 80-ci illərdən mən bu işlə məşğulam və artıq əlimdə kifayət qədər material var. Mən 1937-ci ildə güllələnmiş yaxud həbs olunmuş insanların ümumi siyasını da tərtib eləmişəm və tamaşaçılarımıza bildirmək istəyirəm ki, əgər maraqlansalar bundan, deməli, adam az, adam.az saytına baxıb, orada həmin siyahı ilə tanış ola bilərlər. Ədalət bəy, bu mövzunu sizdən yaxşı işləyən yoxdur. Çünki biz hamımız bilirik. Mən nə istəyərdim? Yəni, konkret deyək ki, adamların üstünə gələndə, üstünə gələndə sizin çoxlu kitablarınız var bu barədə. Yəni, hər mövzuya uyğun o çap elətdirdiyiniz kitabı da elə bu şəkildə tutun. İndi yaxşı göstərməsə də, heç olmasa, soydaşlarımızda bir təsəvvür yaransın ki, bu Ədalət və 20-30 ildə işlədiyi bu materialları bəs neyiniyib? Əslində, mən məlumat vermək istəyirəm ki, bunların çoxu kitablar şəklində çıxıbdır. Amma hamısının bir yerdə bir ensiklopediya şəklində çap olunmasına da əlbəttə böyük ehtiyac var. Elə bu verilişdə qabaq Ədalət və ilə bu konuda söhbət edirdik və buna böyük ehtiyac var. Davam edin. İnşallah. Ümumiyyətlə, belə bir bizdə yanlış təsəvvür var ki, Firdun bəy, 1937-ci il repressiyası ilə bağlı. Bu sanki 1937-38-ci illərdə Stalinin şıltaqlığı üzündən baş verdi. Və bundan da bitdi getdi. Belə deyil, bu Sovet dövlətinin, Sovet imperiya siyasətinin mahiyyətindən irəli gələn məqsəd yönlü, qabaqçadan düşünülüb hazırlanmış dövlət səviyyəsində ortaya qoyulmuş bir siyasət idi. Mən əgər sizə desəm ki, artıq Vladimir İliç Leninin dövründə Sibirdəki konslagerlərin planları hazırlanmışdı.
ve orada neçe milyon nəfərin sürgün olunacağı haqqında qərarlar hazırlanmışdı. Yəqin ki, təəccüblənməzsiniz. Deməli, Leninin dövründə hələ bu terror məsələsi, bunu adətən siyasi terror da adlandırırlar, planlaşdırılmışdı. Ancaq 1937-ci ilə qədər bunu kütləvi şəkildə 37-ci ildə olduğu qədər sistemləşdirmək mümkün olmamışdı. Niyə görə mümkün olmamışdı? Ona görə ki, hakimiyyətdə hələ vahid bir lider yox idi. Sovet hökuməti Lenindən sonra bir neçə siyasi liderin əlində qalmışdı. Trotski idi, Kamenev, Zinoviev, Buxarin, Stalin, Rykov və bir çox başqaları. Bunlar bir-birinə vuruşurdular. Və kimsə kimisə məğlub eləyib özü tək hakimiyyətinə çatmaq istəyirdi. Və məhz bu tək hakimiyyətliyə çatdıqdan sonra bu repressiya baş verməli idi. Biz nə gördük siyasi baxımdan? Sovet hökumətinin ən nüfuzlu rəhbərlərindən biri Trotski idi. Çünki Trotski hərbi qüvvələrə rəhbərlik edirdi. Müdafiə naziri idi, ordu onun əlində idi. 1929-cu ildə Stalin özünün başqa rəqiblərini də Kamenev, Zinovyevi əsasən yönəltdi Stalinin, Trotski. pardon, Trotskinin üzərinə və yığışdılar bir yerdə Trotskini SSR-dən sürgün elədilər. Ən böyük, necə deyərlər, hamısı da ciğer dolusu nəfəs aldı ki, sevindi ki, biz ən mühüm rəqibimizdən kurtulduk. Evet, sonra da xaricdə öldürdüler onu. Bəli, sonra da xaricdə terror elədilər, öldürdülər. Bundan sonra, 29-dan sonra nə baş verdi? Partiyanın 27-ci qurultayı baş verdi. 27-ci qurultayda 1966 deputat var idi. Oranın üzvü var idi. Ve Stalin 1108 nəfəri həmin üzvlərdən məhv elətdi. Niyə məhv elətdi? Ona görə ki, burada iki nəfərin partiyanın baş katibi olması məsələsi qoyulmuşdu. O 34. yıldaki. 34-cü ildə deməli bu məsələ oldu. Ve Kirov'dan Stalin'in birinci katiplik meselesi var idi. Partiya kurultay nümayəndələrinin büyük ekseriyeti 90%'dan çoxu Kirov'un lehine ses verdi. Ve Stalin gördü ki artık partiya bunu istemir. Ve ne eləmək lazımdı? İlk növbədə tabii ki partiyanı islah eləmək lazımdı. Köhnə Leninçiler var idi. Onlardan kurtulmak lazım idi. Ve şimdi size maraqlı bir şey diyeceğim. Bu dünya tarihçiliğinde çok az rast gelinen bir şeydi. Bu kitap, bu müellifi Anton Kalendiş'ti. Bu kitap Türkiye'de neşrolunup, Türk dilinde, Türkiye Türkçesinde neşrolunuptuk. Yugoslav Kavlisti'ydi bunu yazan. Bu kitapta gösterilir ki Kremlin'de İktidar Mücadelesi kitabıdır. Burada gösterir ki, hemen kurultayda Stalin çok büyük bir hile işledi. Ne işledi? 1966 kurultay üzvüdü. O demeli, heresine bunların bir ses verme blankı verilip, bu cür. Stalin bu blankı hanalara bölüp, 1966 yere bölüb və axı blankda səs vermə blankında ad familiya yazılmır. Bu bilinmir ki bu blank kimdədir. Məsələn Firidun bəyin nömrəsi 188-dir. 188-ci xanıya bir dənə deşik qoyublar iynə ilə deşiyi veriblər Firidun bəyə və qeyd ediblər 188 Firidun bəydədir. İridun da xəbəri yoxdur bundan. Firidun'da heç kəsin xəbəri yoxdur. Ədalət Dairzadə tutaq ki 1111-cidir. 1111-ci damada deşik açıblar. Ədalət Və bəy, bir beləliklə dəqiqə, bir dəqiqə. Bəlkə bunu açıqlamayaq. Çünki
Bizimkilər öyrənə bilərlər, hə? Bizimkilər bu fırlağı öyrənib bundan istifadə edə bilərlər. Valla, mənə elə gəlir ki, bizimkilər bundan daha mükəmməl metodları yərəniblər. Və onlar bilirlər. Və Stalin, deməli, beləliklə, artıq seçki prosesində incəliyinə qədər bilib ki, kim onun əleyhinə səs verib, kim lehinə səs verib. Deməli, o kağızdakı deşiklər... Deşiklərə əsasən. Nömrəni müəyyənləşdiriblər, soyadı müəyyənləşdiriblər. Adam bəllidir və adamın da orada o deşin üzərində bəli. Qoyduğu işarə bəllidir. Hə, bəli, yox. Bəli. Aydındır. Çünki və burada da yazıb ki, bəli, xeyir. Yəni, bəli. Kimin üstündən xət çəkib, Stalin üstündən xət çəkibsə onu istəmir ki, Kirov istəyir, Kirov üstündən xət çəkirsə. Deməli, Stalinin əleyhinə səs verən bütün üzvləri 34-cü ildə Stalin məhv elədi. Onlar hamısı köhnə Leninçi bolşeviklər idi. Və repressiyanın ilk mənbəyi buradan başladı. Komünistlər bilirsən də, biz komünistlərin içində yaşadıq, komünist dövründə yaşadıq. Güneydə də, İranda da komünistlər var, Avropada, Türkiyədə də var komünistlər. Qoy, həmin o komünistlər eşitsinlər. Bax, faşistlər bunu eləməyir. Yəni, faşistlər bu seçkidə bu cür fırlığa getmiblər ki, komünistlər gediblər. Ümumiyyətlə, Firdun bəy, komünistlər və komünizm bəşəriyyət tarixində çox orijinal bir şeydir. Və mənim müşahidələrim göstərir ki, özüm tam əmin olmuşam ki, komünizm və faşizm eyni şeydir. Eyni şeydir və eyni məqsədə xidmət edirlər və bunlar bəşər tarixi üçün, bəşər tarixi üçün fəlakətdir. Bax, mən bir Amerika kitabından bu işarəni götürmüşəm. Bu nə işarədir? Komünistlərin oraq çəkici və faşistlərin svastikası. Bunlar bir-birini tamamlayan şeylərdir. Və burada komünizmlə faşizm qovuşubdur. Həqiqətən də bu belə bir şeydir. İndi qayıdırıq mövzumuzun üzərinə. Deməli, 34-cü ildə Kirovu öldürdülər. Kirov Leninqrad Partiya Komitəsinin birinci katibi idi. Onu Stalin öldürdü və onu da bəhanə elədi ki, çevriliş var filan və bu repressiyalar başladı. Mən onu da deyəcəm ki, Stalin bundan necə istifadə elədi? Düzdür, Nikita Sergeyeviç Xruşov bütün dövlət sənədlərini ortalığa qoydu ki, məhz Stalin Kirovu öldürdüyünü sübut eləsin. Ancaq ortada bir dənə də sənəd tapılmadı. O sənədi, o cür səs vermən ustası o sənədləri qoyardı qalsın arxivdə. Ortada arxivlərdə heç nə qalmamışdı. Stalin götürmüşdü, amma şəxsən məndə və milyonlarla başqa insanda heç bir şübhə yox idi ki, onu Stalin öldürdü. Çünki Kirovun ölümündə Stalindən çox maraqlı olan kim var idi ki? Heç kəs maraqlı deyildi. Və 34-cü ildə nə baş verdi Firdun bəy? 30-cu illərə qədər adamları həbs eləyirdilər. NKVD, ŞK, GPU və s. təşkilatlar həbs eləyirdilər. Nəzarət altında saxlayırdılar, pressing var idi. Bəli, indi qərar çıxartdılar ki, Kirovun ölümü ilə bağlı məhkəmələr 10 gündən artıq davam edə bilməz. Məhkumlara vəkil tutmaq hüququ verilmiş. Onlar ittihamnamə ilə yalnız məhkəmə günü tanış olurlar. Ondan sonra hökm həmin gecə yerinə yetirilir. Və bu dünya tarixində, Firudun bəy, belə bir hüquqi nihilizm olmamışdı. Belə bir hüquqi cinayət olmamışdı. Deməli, Stalin kimdən xoşu gəlmirdisə, tutdu və həbs elədi. Artıq 36-cı ildə Kamenev və Zinoviev, Trotskiçi, blok üzvləri kimi tutuldular və güllələndilər. Trotski getdi, Kamenev və Zinoviev partiyanın əsasını qoyan insanlar, Leninlə bir yerdə əsasını qoyan insanlar bunlar getdi. 37-ci ildə Buxarin tutuldu. Buxarin ən böyük o partiya liderlərindən biri idi.
Buxarində açıq məhkəmədə verdilər və onu məhv elədilər. Və beləliklə, sonra Rıkov, Tomski və bir daha kiçik çaplı liderlər onları da məhkəməyə verdilər və beləliklə Stalin 37-ci ildə tək qaldı. Siyasi səhnə artıq Stalin idi və bu hakimiyyəti qorumaqdan ötürü Sovet dövlətində olan bütün anti-Stalinçiləri məhv eləmək lazım idi. İstər orduda olsun, istər sənayedə olsun, istər siyasətdə olsun, bütün sferalarda və bunu Stalin qarşısına qoydu və yerinə yetirdi. Bu, bunun siyasi, necə deyərlər, əsası. İqtisadi əsası da var. İqtisadi əsası nədir? Siz də gözəl bilirsiniz, bolşeviklər hakimiyyətə silahlı üsyan yolu ilə gəlmişdilər. Onlar müəssislər məclisini qovmuşdular, yəni qanunu seçilmiş parlamenti qovlamışdılar və onun yerinə özləri qondarma proletariat diktaturasını güya tətbiq edirdilər və ÇK-nın çıxartdığı qərarlar istənilən konstitusiyadan güclü idi. Adamı öldürmək üçün nə məhkəmə lazım idi, nə də bir şey siyahı ilə gülləriyirdilər. Və ona görə də... Sözü unutmayın, bir ara verim. Mən bugün bu mövzunu niyə istədim ki, bu mövzunu qoyaq, söhbət eləyək. Bugün Güneydə yurtdaşlarımız zindanlar gittilər orada, zindanlarda yatdılar. Yəni bugün Fars rejimi ilə o dünənki, deyək ki, Rus komünist rejimi arasında biz fərq görmürük. Və bugünkü zindanlarımız da heç nə üzərində günahsız aparıb zindanlarda saxlayırlar, cəza verirlər, əziyyət verirlər və bəzilər haqqında da deyək ki, çox qəti imkan tədbiri görürlər, hətta asılmağa qədər, ölümlə məhkum olmağa qədər. Mən özüm bilə-bilə bu söhbətimizi bugünə salmışam ki, yəni güneyli yurtdaşlarımız görsün, bu zindan məsələsi olan sizdən, yəni ayrı-ayrı şəxslərdən deyək ki, qorxduğu üçün sizlər sınır ki, o bütün xalqın gözünü qorxmaqdadır. Yəni bunun iqtisadi tərəfi var, bunun siyasi tərəfi var. Bu mənada biz bu söhbəti görsən bütün yönləri ilə ələ alırıq. Ümumiyyətlə, siyasəti ilə Rus siyasəti qohumdur, Firdun bəy. Çünki farsların siyasətini ələ Qacarlar dövründən, Qacarların sonundan başlayaraq Ruslar yürütməyə başlamışdı. Rus qazaqları az qala idarə edirdilər. Sözüm onda deyil və Rıza Pəhləvini hakimiyyətini kim gətirdi ki? Ruslar gətirdilər də onun hakimiyyətə. İndi deməli, nə qayıdıram? Dünya Rusiyanı mədəni bir dövlət kimi qəbul eləmir. Və buna iqtisadi kömək də yoxdur. Heç bir beynəlxalq bank Rusiya yardım eləmir. Eynən bugünkü bugünkü İranın durumudur. Yəni bütün ölkələr boykot eləyib İranı. Ona görə də İranda çox böyük iqtisadi fəlakətlər var. Artıq çörəklər artıbdı, benzin artıbdı. Yəni qiymətlər fantastik sürətdə artır. Çünki dünyanın demokratik ölkələri artıq bunu boykot edib. Nəyə görə? İnsan haqlarına görə, demokratiyanın olmamasına görə və s. Yəni o paralelləri görürsünüz. Bəli, Rusiyaya o münasibət ki, var idi, xalqın qarnını doydurmaq lazımdır. Bunun üçün çörək lazımdır. Və dünya da inkişaf eləyir. Və Rusiya çox gözəl bilirdi ki, qarşıdan yeni bir dünya müharibəsi gələ bilər. Və buna hazırlaşmaq lazımdır. Ordunu saxlamaq üçün, əhalini saxlamaq üçün pul lazımdır. Bu pul yoxdur, bu qızıl yoxdur. Qızıl haradadır? Magadanda, buzların altında. 2-3 metr qalınlıqda buzun altında.
Sibir'de. Ve kim gidip işleyecek orada? Orada hiç kes gönüllü gidip işlemeyecek. Çünkü orada yaşayış mentegeleri yoktu. Orada yollar yoktu. Orada infrastruktur yoktu. Ne demek lazımdı? Mecburi şekilde insanları milyonlarla, özde on yüzlerle, binlerle yok, 10 milyonlarla insanları oraya göndermek ve işletmek lazımdı. Yani tutup hepsi deyip dustak kimi. Bəli, dustak kimi. Ve yalnız özde dustak kimi yok. Firidun Bey, ben size indi bayağı siz dediniz ki kitaplarından birini göster. Ben indi kitaplarımdan birini gösteririm. Cəfər Kazımov Sovet Uranını tapanlardan biri. Bu adam bizim Cumhuriyetin 1920-ci ildə, yəni Müsavat Hökumətinin oxumağa göndərdiyi tələbələrdən biridir. Ədalət bəy, bu söhbəti dəfələrlə qayıtmayaq üzərinə, o Cumhuriyetin göndərdiyi tələbələr haqqında bir 2-3 dəqiqəlik məlumat verək. Bunu sonra eləyərik. Xahiş edirəm bununla bağlı fikrimi. Yox, bundan sonra deyirəm. Bundan sonra eləyərik məmnuniyyətlə. Deməli, Cəfər Kazımov ən yüksək səviyyəli, savadlı bir geoloqdur. Belə deyərdim ki, dünya çaplı bir geoloqdur. Bunu göndərmək lazımdır Sibirə. Nə eləsi? Uranı tapsın. Uranı çıxartsın orada. Cəfər Kazımov Azərbaycan SSR Elmlər Akademiyası Azərbaycan filialının direktor müavinidir. Axmaq deyil ki, Bakını qoysun və getsin Sibirin şaxtasında işləsin. Bunu Sovet hökuməti bundan daha yaxşı bilir. İndi nə eləmək lazımdır? Cəfər Kazımovu həbs eləmək lazımdır. Vətən xaini adı qoyub ora sürgün eləmək lazımdır. Və yalvara yalvara özü də pulsuz işləyəcək. 100 qram artıq çörək naminə və 2 il istintaqı getdi. Boynuna heç nə qoya bilmədilər və həmin adamı göndərdilər Sibirə. Və orada həqiqətən də Uxtada uranı tapdı. Sovet uranını bu kişi tapdı. Düzdür, orada İkinci bir ekspedisiyanın rəhbəri Azərbaycanlı idi, Rəhim bəy Vəkilov. O da çox böyük geoloqlardan biri idi. İndi sözü nədədir? Özdə yalnız məsələn bu deyil. Bir başqa nümunə də deyəcəm. Sən Başılov var. Yox, bunun taleyi necə oldu onu bir. Bunun taleyi o cür oldu ki, bu uranla çox işləmişdi. İflic oldu. Həbs dadı qutardı, gəldi. Və Bakıda bir evin küncündə qaldı, 60-cı illərdə rəhmətə getdi. Yəni radiasiyadan xəstələndi, artıq heç nə elmi fəaliyyət göstərə bildi, nə də bir şey. Deməli, çox ağır vəziyyətdə yaşadı. Mən sizə başqa bir maraqlı fakt deyəcəm. Bax, o insanların Sibirə göndərilməsi ilə bağlı. Məsələn, Başılov var idi. Başılov SSR-də radiumu ilk dəfə tapan və sənaye üsulu ilə ortaya qoyan alim idi. SSR-də radium institutunun deməli direktoru idi. Qiymətli metallarla bağlı SSR-də ilk monoqrafiyaları yazan adamdır. İndi nə elədilər? Bunu göndərdilər Sibirə sürgünə. Sonra qaytarıb gətirdilər Moskviya, öz institutuna qapıcı qoydular. Yaratdığı institutuna qapıcı qoydular. Bu adam orada sonradan yavaş yavaş qaldırdılar, elmi işlə məşğul elətdirdilər bunu. 48-ci ildə Stalin mükafatı aldı. Təsəvvür edin, gördüyü işlərə görə yenə həbsdən buraxmadılar. Beriyə məktub yazır, Stalinə məktub yazır ki, mən Stalin mükafatı almışam gördüyüm işlərə görə, mənə həbsdən buraxın. Cavab yoxdur. 53-cü ildə ürək partladı, öldü. Gözləyə ki, axı bu qədər vəhşilik,
Bu qədər zorakılıq olmaz, bilirsiniz. İnsanın təsəvvür eləyənməyəcəyi bir alimləri bax bu cür göndərirdilər. Mühəndisləri bu cür göndərirdilər. Əlbəttə, bəy, bu iqtisadi nədənlər üzərində çox dursaq, sonra o əsas söhbətlərimizi elə bilməyəcək. Bu, bəli, alimləri... Lazım gəlsə, qayıdarıq bura. Mən bəyəki söhbətimə yenə təkrar edirəm. Ən çox 37-də o soyqırımına məruz qalanlar, repressiya məruz qalanlar Məmməd Əmingilin xaricə oxumağa göndərdiyi tələbələri. Onlar haqqında istəyirəm biraz məlumat verəsən və bir də bir tarixi gəl xatırlayaq. Yanında da 92-ci ildə biz Türkiyəyə 2000 tələbə göndərdik. Bəli, bəli. Və Elçi bəyi çağırdıq o sarayda tələbələrlə görüş oldu. Sən oradaydın. Yox, mən o görüşdə işləmişdim. Oradaydın, mənim yadımdadır. Bir tərəfimdə Ayda xanım oturmuşdu, bir tərəfimdə sən oturmuşdun. Hə, Sevgi ağayında. Ay, sağ ol. Mənim yadımdadır o, çünki o əlamatda 2000 tələbə göndərdi. Orada mənim çıxışım bilmirəm yadımdadır, yox. Da madam ki, sənin özün orada iştirak yadımdadır, onda mənim çıxışım da yadımda olmayacaq. Amma deyim. Yəni, Elçi bəyə söz verməmişdən qabaq, mən nə dedim? Dedim ki, 19-cu ilin sonları, 20-ci ilin əvvəllərində Məmməd Əmingil 91 ya 100-ə yaxın. 100-dən artıq. Onların siyasında 100. Hə, gənc göndərdilər xarici ölkələrə, Almanya, Fransiya, Peterburq, Rusiyada belə oxumağa ki, bunlar gedib mütəxəssis kimi gəlsinlər. Bəli. Və çox təəssüf ki, onlar qayıdandan sonra komünistlər onlara nə zülmlər eləyiblər, indi onların bir-bir adları çıxacaq, söhbət eləyəsən. Dedim, biz də sizi göndəririk, əzizlərim, tələbə dostlarım, 2000 tələbə. Amma onların taleyi sizi qapsamasın. Yəni, siz onların taleyini yaşamayın. Siz gedin, xaricdə oxuyun, diplomlar alın, gəlin millətinizə burada qulluq eləyin. Çünki biz artıq müstəqil dövlətik də. Komünist partiyasından asılı ölkəmiz yoxdur, Rusiyadan asılı yoxdur. Və mən çox təəssüf edirəm ki, o gedən, bizim göndərdiyimiz uşaqlardan, qayıdanların çoxuna burada iş vermədi. Bəli, onlar da o taleyi yaşadılar. Bəli, əksəriyyət o taleyi yaşadı, doğrudur. İndi davam elədi. Neyi davam edeyim? Kövrət. Siyasəti yoxsa tələbələri? Yox, kövrətdim səni deyənsən. Yələ, hansı onların içində, indi yavaş-yavaş bəlkə Raufdan da xayiş eləyək, o şəxs adlarına gəldikcə şəkilləri də qoysun. Onu eləsin, onu eləsin, amma mən bir balaca izahat da verim. Düzdür, mən repressiyanı qlobal miqyasda götürdüm, məsiri miqyasında götürdüm. Ancaq başqa bir cəhəti də var, Azərbaycan cəhəti də var. Azərbaycan tərəfi də var, Azərbaycan yanaşması da var. Və siz deyirsiniz ki, niyə ən çox bu ziyalılar güllələndi? Ona görə ki, Firidun bəy, axı bu bolşeviklər savadsız idi. Bunların çoxu ad-familiyasını yaza bilmirdi, barmaq basırdı. Və bu savadsızlar öz yanlarında savadlı adamları görə bilmirdilər. Güllələnən insanların, İstəyir kalxozçu olsun, istəyir fəhlə olsun, istəyir alim olsun. Mən əksəriyyətində oxumuşam ki, yazıb kollektiv içərisində böyük hörməti var. Bu, ən qorxulu bir şey idi hakimiyyət üçün. Deməli, bir kəndçinin kənddə hörməti varsa, cəmaat onun sözünə qulaq asır, hökumətin əleyhinə çevirə bilər. Fəhlənin zavodda, fabrikdə hörməti varsa, o fəhlələri hökumətə qarşı qaldıra bilər. Yəni, əsas, dayaq dediyim kimi də qaymağı yırışdırmaq. Güllələnməyin ən əsas səbəblərindən biri o nüfuz idi. Və ona görə də komünistlər ilk növbədə savadlı insanlara, ziyalı insanlara düşman münasibəti bəsləyirdilər və onu aradan götürmək istəyirdilər. Ancaq bir şey deyim ki, Sovet hökuməti nə istəyirdi? Stalini qoydum bir qırağa. Sovet hökuməti
öz hakimiyyətini, qan üzərində qurulmuş hakimiyyətini bərqərar eləməkdən ötürü, məsələn, Azərbaycan kimi bir yerdə torpaqların böyük əksəriyyəti kimdə idi? Məsələn, Zülqədərovlar deyildi, ondan sonra Ziyad Xanovlarda, başqa insanlarda torpaqlar var idi. Bu torpaqların yerləri durur. Və hökumət gəlib bu torpaqları müsadirə eləyəndə, bu insanlar deyir, bu torpaq mənə dədəmdən, babamdan, ulu babamdan qalıb. Sən bunu niyə mənim əlimdən alırsan? Tacirlər var, imkanlı tacirlər. Gəlir onun evini, mülkünü müsadirə eləyir. Deyir, qardaşım, mən bütün həyatımı qoymuşam, gücümü qoymuşam. Sən bunu niyə müsadirə eləyirsən? Ziyalıları gəlib bütün kitabxanasını, həyatını məhv eləyir, atır bir qırağa lazımsız bir şey kimi professoru. Və o deyir, axı, mən xalqıma faydalıyam. Deyir, yox, sən qorxulusan, sən müsavatçısan, sən nə bilim, filan partiyadansan. Və beləliklə Sovet hökuməti məqsəd yönlü şəkildə torpaqları yəsi olan xanları, bəyləri, xalqı öz arxası ilə apara biləcək ruhaniləri, böyük ruhaniləri, kətdən molla səviyyəsində, axın səviyyəsində hamısını, tacirləri, yəni pulu olan insanları və ziyalıları. Dörd qrup, dörd sinif insanı Sovet hökuməti məqsəd yönlü şəkildə məhv elədi və 37-də, amma bunların əksəriyyəti artıq 37-yə kimi eləmişdi. Arxıya qalanlar ziyalılar oldu. Ziyalı. Ən geç, çünki onun silahı yox, pulu yox. O dövlət üçün o qədər də qorxulu deyildi və əlbəttə ki, onların içərisində Cumhuriyyətin oxumağa göndərdiyi bu tələbələr önəmli yer tuturdu. Mən onların bəziləri haqqında kitablar yazmışam. O kitablardan göstər, sonra Rauf bəy də şəkilləri qoysun, həm də şəkillərə baxa-baxa. Deməli, Cəfər Kazımovu artıq göstərdim. Bu kitabda onun bütün fəaliyyəti öz əksini tapıbdı. Ondan sonra İskəndər Rızazadə Azərbaycanın ilk energetikidir. Bu həm Parisdə oxuyub, həm də Almaniyada oxuyub. Yəni, Fransız dilini... Məhməd Əmin göndərən... Bəli, bu Cumhuriyyətin göndərdiyi tələbələrdəndir. Və bu kitab iki dildə mən nəşr etmişəm, həm Rusça, həm Azərbaycanca. Bu, Azərbaycanda ilk elektrik stansiyalarını tikdirən insandır. Və bunu niyə məhv elədilər? Güllələdilər. Tutdular və güllələdilər. Niyə görə? Bunun da bir maraqlı tarixi var, Firidun bəy. Danış. Stalinin ən böyük düşmənlərindən biri Orjonikidzedir. Çünki hakimiyyətə gələndə Orjonikidze özü istəyirdi. Stalin özü istəyirdi. Qafqaz bölünmüşdü iki cəbhəyə. Orjonikidzeçilər və Stalinçilər. Stalinçilər kimlər idi? Deməli, Lavrentiy Pavloviç Beria. Beria 1935-ci ildə Bakıda belə bir kitab nəşrlətdirdi. Zaqafqaziyada bolşevik təşkilatlarının tarixindən. Və bu kitabda Stalinin portreti ilə verdilər. Bu, bütün ümumiyyətlə Sovetlər Birliyində Komünist Partiyasının tarixinin saxtalaşdırılmasının ilk mərhələsi idi. Beria Stalinçi idi. Bu kitab çox maraqlı ki, Bakıda nəşr oldu. Niyə? Çünki bu dövrdə Azərbaycanda Mircəfər Bağırov idi rəhbə və bu da Mircəfər Bağırovun kitabıdır və bu haqda birazdan sonra söhbət edəyərik. Mircəfər Bağırov, ondan sonra Beria Stalinçiləri idi. Orjonikidze və Ruhullah Axundov digərləri Orjonikidze tərəfində. Orjonikidzeni məhv eləmək lazım idi. Orjonikidzeni məhv eləmək üçün onun birinci müavini var idi. Çiçinadze. Orjonikidze əsəri ağır sənaye naziri idi. Onun birinci müavini Pyatakov idi. Pyatakov.
Sonra da Çişinadze. Çişinadze Kafkaz'da su elektrik stansiyalarına rehberlik edirdi. Bir dəqiqə sözü unutma. Deməli, həmin Alcanı gitsə orada narkom olanda Gürcüstandan bir nəfər bunun dostu gəlir bunun yanına. Deyir ki, bu boyda nazirliyin başındasan, mən burada bir iş tutacağım. İşləyim. O da deyir, axı, mən bildiyimə görə sənin ali təhsilin yoxdur, savadın yoxdur, burada bu institutlarda nə tək işləyə bilərsən. Deyir mi, sənin təhsilin var, səndə təhsilin yoxdur ki. Əslənin ağır təsiri, heç Pavlovun ağır təsiri yox idi. Deyir ki, qardaş, bu nazirlikdə ali təhsil olmayan bir adam işləyə bilər. O yerdə mən tutmuşam. Sənin yer yoxdur. Yəni bu cür savadsız adamların gəlib hakimiyyətdə o postları, o yerləri tutmağı təbii ki, bu ölkəni gətirib qan çanağına döndürəcəkdi. İndi o pəncərəyə gələn arada bir şəkillər də gəlir. Bir gözün qulağı ilə hərdən bir orada baxıyor Oralara şəkillər haqqında bakarım. da Ama bir izah şey, edir. maraklı bir şey. Yaramazlığıyla bağlı. Pyatakov, Orjanikidze'nin demeli mavini, birinci mavini. 2 yıl istintakta hiç de boynunu almır. Ahırda Orjanikidze gelir Stalin'in yanına. Stalin ona kişi sözü verir ki ben onun hayatını koruyacağım. 16 nefer bir yerde tutulurlar. Orjanikidze türmeye girir ve Pyatakov'a diyor ki ben söz almışam Stalin'le. Sen hayatını koruyacak. Sen boynuna al. Sana ne deseler boynuna al. O da Arjanikidze'ye inanır. Bilir ki o yalan danışmaz. O demeli boynuna alır. Ona bakıp geride kalanlar da hamısı. Ve artık dadın özünü güllelemek için, Arjanikidze'ni güllelemek için elde senetler oldu. Mahkeme hüküm çıkarttı ve Pyatakov'u geride kalan adamlarla bir yerde güllelediler. Orjanikidze bildi ki artık iş bunun üstüne gelir, özünü gülleledi. 38. yılın fevral ayında. Ve bu İskender Rızazade'ni hemen desteden olan Çiçinadze'ye göre güllelemiştiler. Çiçinadze'ni iyileştirmekten ötürü. Çünkü bu bütün Kafkas'ın enerji demeli sistemine rehberlik ediyordu. Ədələt, bu Mir Cəfər Bağırovun yazdığı bu kitapta nə deyim, söhbət gedir? Burada represyanın 50. illerde devam olması hakkında biz. Ha bak, Azerbaycan halkının düşmanı Mir Cəfər Bağırov'uydu. Ekranda indice gördük. O onun hapishane şeklidir. Ora gələcək. Yəni bu Bak hemen bu adam fikir verirsiniz. Yüzündeki o sert ifade ama mehbeste insanı bu köke Bu söhbətə gələcək. Yəni bu qurbanların, cəllatların özləri də sonra həmin həyatı yaşadılar. sanırdılar. Beğendim, Ora gələcək. Burada ne maraqlıdır Füydün Bey? Bu Mücevher Bağırov'un Azerbaycan ziyalılarının nöbeti vezveleri hakkında Bakı'da 50. ilde neşrolunmuş kitapçasıdır. Böyle imam məlumat verir çünkü Ben kabahat. bir tane elave məlumat verin ki elave məlumat. Demeli Sen danış, sözün gelir. 37-38'de 10 illiğe sürgün olanlar 48-49'da geri qayıtdılar. Ve onları tezden həbs edib geri qaytarmaq hakkında emir verildi. Onları Bakıya, Gəncəyə bırakmadılar. Ve bununla da represiyanın 49. yıl ikinci dalgası sayılır. 49-50. iller en sert dövrüydü. Ve bu dövrde ben bu kitaptan Firdun Bey, siz soruşursunuz ki burada ne danışır? Ben birce şey size icazınızla okuyorum. Alimlerden danışılır ve bunlar nece disertasiya müdafiye edirlər. Deyir ki siyasi cihetler şüpheli adamlar disertasiya müdafiye etmeye bırakılırdılar. Bu yakın zamanlara kadar. Bu cihetten Musayev adlı birisinin Azerbaycan Devlet Darülfünun'da tırnak içerisinde disertasiya müdafiye etmesi hususiyle karakteriktir.
Necə olursa olsun biologiya elmlər alimlik dərəcəsi almaq məqsədi güdən bu adam dırnaq içində elmi tədqiqat işi üçün özü özünə belə bir mövzu seçmişdir. Özü özünə mövzu seçilmir axı. Göyçay və Ağdaş rayonlarındakı meyvə bitkilərinin cinsi tərkibinin öyrənilməsi. Duydun bəy, məncə çox aktual önəmli və doktorluq səviyyəsində bir mövzudur. Onun götürdüyü mövzu nə onun işi ilə, nə də ixtisası ilə əsla əlaqədar deyildi. O dissertasiya işi üçün əsas məlumatı və materialları kolxoz və savxozlarımızda meyvə bitkilər yetişdirilməsi sahəsində əldə edilən qabaqcıl təcrübədən deyil, Göyçayda yaşayan və müəyyən peşəsi olmayan şübhəli bir adamın həyatındakı təsərrüfatdan almışdır. Babalar, gülməli deyil, yoxsa ağlamalı, Firidun bəy. Nə dəxli var, bu kimin həyatındakı bitkidən istifadə edir? Alimə münasibətdir bu, yəni elmə münasibətdir, Komünist Partiyasının münasibətidir bu. Bu, deyək ki, ağac yarpağını bu kişinin həyatından götürüb, bu, nəyə bu etiraz edir? O ağac flankəsinin həyatındadır, flankəs də... Bəlli deyir ki, hansı siyasətə qulluq eləyir. Onun mətləbə nə dəxli var? Bu, elmin repressiyasıdır, Firidun bəy. Musayevin repressiyası deyil. İndi ora gətirirəm. Bəyər, mən Ədalət, sən bu Salman Mümtaz haqqında araşdırma aparırdın. O vaxt mənim yadımdadır, dedin ki, çox dəhşətli hadisələr, olaylar var bu ilə bağlı. Yəni, bu, Azərbaycan xalqının çox böyük bir ziyalısı olubdur. Canını bu əl yazmaları toplamağa həsr eləyibdir. Hətta pulunu da bu yolda xərcləyibdir. Və biz də o vaxt əl yazmalarının üstünü bunun adına vermişdik. Bəli. Yəni, bugün də bunun adını silirlər. Olsun. Amma bu xalqın axı ürəyində yaşayır. Bunun haqqında istəyirəm bir az söhbət eləyəsən. Sonra kitabı Dədə Qorqudun da repressiyası var. Yəni burada... Bu da 50-ci illərdə bunun davamıdır axı. Elə. Bu mənim Salman Mümtaz haqqında kitabçamdır. Mənim Salman Mümtazla bağlı çoxlu yazılarım çıxıb mətbuatda. Axırda dedim ki, qərara gəldim ki, bunu bir kitabça eləyim. Kimdir Salman Mümtaz? Təhsili yoxdur. Öz-özünə təhsil almış bir adamdır. Amma bunun fövqəladə yaddaşı var, Firidun bəy. Deməli, həmşə deyirmiş ki, mənim başım Azfanın kitabxanasıdır. Bir dəfə bir gənc oğlan gəlib bunun yanında təzə yazdığı poemanı oxuyub, deyib, cavan oğlan, sənə aiddir. Mən bu poemanı 15 il bundan qabaq əzbər bilirəm. O filan şairindir. Deyib, ola bilməz, mən bunu bu gecə qutarmışam. Bilirsən, mən söyləyim. Başdan ayağa poemanı əzbər söyləyir. Gənc qalıb belə heyrət içində. Görüb ki, yanda da adamlar var imiş. Görüb gənc çox pis vəziyyətdə qaldı. Cavan oğlan, özü bitirmə, zarafat edirdim sənlə. Bax, belə fövqələrdə yaddaşı deyilsin. Deməli, bu poemanı oxuya-oxuya əzbərləyir. Bəli, oxuya-oxuya əzbərləyir. Bu adam tacir idi. Nəsəlcə tacir idi? Şəkidən idilər, Gəncəli məhəlləsindən. Əmisi, babası... Bunlar var dövləti, Aşqabadda qazanıblar. Bunun evində bir sandıq var idi. Bilmirəm, indi durur, durmur. Mən həmin sandığı görmüşəm. Böyük bir sandıqdır bu boyda, təxminən belə hündür. Onun içi dolu qızıl olur. Salman Mümtaz bütün deməli, həmin qızılları sərf eləyib Azərbaycan əlyazmalarını almaq üçün. Eşidib ki, burada Qafqazda İsmail bəy Qutqaşınlının Rəşid bəy Sərhədət xanın əsəri var. Üç dəfə ora gedib, Vladiqafqaza gedib. Ondan sonra Azərbaycanın hansı kəndində, hansı şəhərində, Tiflisdə, Moskvada Azərbaycan əlyazması var. Gedib, qiymətinə baxmayıb alıb. Samayloviç, akademik Samayloviç, 1926-cı ildə Türkoloji qurultayda deyib ki, Füzulinin ən nadir əl yazması Londonda British Museum-dadır. Salman Mümtaz qalxıb, əfəndim, yanlış deyirsiniz. Füzulinin ən kamil nüsxəsi Kitabxane-i Mümtaziyyədədir. Kitabxanasına belə deyirmiş, Kitabxane-i Mümtaziyyə. Və bir sandıq qızılın xərcləndiyi həmin kitabxana. Nə oldu Firdun bəy? Mən sənədləri oxudum.
Bak bu şekli ben görende ağlamışam. Deməli, Arxivdə, NKVD gəlib bunu aparanda o kitabları da özünə yüklədi. Kitablarını kürəklərində maşına yüklədiblər. Bunun öz kürəyində. Öz kürəyində. Bu da cəhənnəm. Mən oradakı işçilərin yazdıqlarını oxumuşam. Bir nəfər yazır ki, mənim arvadım NKVD bufetində işləyirdi. O, deməli, çoxlu yazılar gətirdi. O yaz uzun vərəqlər idi. Onun bir tərəfi yazılı idi, bir tərəfi ağ. Mənim arvadım o ağ tərəfə piraşki bükürdü. Cəmaata orada şey büküb verirdi, onlar aparırdılar. Bir nəfər gördü, gidib burada maraqlı şeylər var. Sən bu kağızları apar, əl yazmalar, fonduna, o vaxtı fond idi, sənə pul da verərlər. Bu da yığıb gətirib, rəhmətli Novruz Ağayev olub orada. Novruz Ağayev öldü. Novruz baxan deyir ki, bu saldırıcazın yazılardı. Sizdə yenə çoxdur, deyir, var. Gətir, deyir, o rus imiş o. Deyir, pul istəmiyib, deyir, mənə mümkün. Yazmaq. O vaxt kitab olmurdu bu şeylər. Və bir nəfər də yazır ki, mən mantyor idim, NKVD-də elektrik xətlərini təmir eləyirdim. Nərdivanımız yox idi. NKVD-nin koridorlarına çoxlu kitablar, yazılar tökülmüşdü. Və mən çıxdım, onların üstündə o elektrik xətlərini bərpa elədim. Sonradan mənə dedilər ki, bu Salman Mümtazın yazılarıdır. Allah rəhmət eləsin İmam Mustafayeva, Azərbaycanın birinci katibi olub. Mən bu 88-ci ildən sonra başlayan hadisələrdə, meydanda bir dəfə İmam müəllimi gördüm. Dedim, İmam müəllim, Salman Mümtazı tanıyırsınız mı? Dedi, texnikumda mənə dərs deyir. Dedim, heç onun əl yazmaları ilə maraqlandınız mı siz? Dedim, mən birinci katib olanda maraqlandım. Ki onun əl yazmaları necə oldu? Mənə raport verdilər ki, dəniz kənarında, o vaxt NKVD dəniz kənarı idi. Adını çəkməyə cəmaat qorxurdu. Hamı elə dəniz qırağı deyirdi, dəniz kənarı deyirdi. Dəniz kənarında həyətə töküb yandırdılar. Mən belə nadir kitablarda Məhəmməd Əli Tərbiyyətin kitabxanasını tanıyıram. Məhəmməd Əli Tərbiyyət çox böyük kitabxana yəsidir. İndi bilmirəm, o güneydə durur. Güneyli qardaşlarımız onu qoruyub saxlaya biliblər, yoxsa yox. Ərdəbil, Şeyx Səfi kitabxanası ilə müqayisə edə bilərəm Salman Qazın kitablarını. Ay qardaşım, sən alimi gülləliyirsən, güllələ. Məni gülləliyirsən, güllələ. Mənim kitabxanamın nə təqsiri var? Bax, bu 37-nin ən böyük fəlakətlərindən biri nədir? Orada deyir, Firidun bəy. Alimi tutum var. Evində nə qədər foto albom var, şəxsi sənədləri var, yazışmaları var. Axırda iki nəfər serjant akt tərtib eləyir. Nə akt? Bu sənədlər istintaqa maraqlı olmadığına görə yandırılmaq yolu ilə məhv edilir. Adam ağlamaq istəyir. Ay qardaşım, inkvizisiya belə bir şey eləyib, deyil mi? Faşistlər belə bir şey ediblər mi? Yəni ki, ediblər. Faşistlər yox. 46-cı ildə Şəvərigilin hakimiyyətini devirəndən sonra ana dilində yazılmış qəzetləri, kitabları o cür yandırdılar, yığdılar meydanda. Bəli. Kimlər eləndi? Farslar. Farslar. Farslar yəni, elədilər. Fikir verir, siz nə qədər ortaq bunların nöqtələri var? Ədalət bəy, həmin çağda mən söhbəti niyə bura gətirdim Salman Mümtaza? Yəni, təkcə şəxsiyyətlər yox, bizim milli mənəvi dəyərlərimiz də nəfəs olunurdu. Dədə Qorqud kitabı qadağan eləmişlər. İmkan varsa bir iki kəlmədə bu kitabdan elə bir kitabın da çıxıbdı bu barədə. Mən göstərirəm buradan. Bu haqda da bir iki kəlmə. Ümumiyyətlə bizi ən böyük mənəvi represiyamız millətimizin adını dəyişdirilməsi. Mən belə hesab edirəm. Azərbaycan türklərinin adının dəyişdirilib, Azərbaycanlı edilməsi konstitusiya səviyyəsində. Bu milləti təhqir eləməkdir. Bu milləti aşağılamaqdır. Bu milləti mənəvi şəkildə
məhv eləməyə çalışmaqdır. Mən bundan böyük cinayət tanımıram. Bundan böyük repressiya tanımıram. Və təbii ki, əgər Salman Mümtazın kitabxanasını yandırırlarsa, bu kitabxananın yandırılması onun yanında vallahi əhəmiyyətsiz bir şeydir mənim üçün. Çünki o kitabları hardansa tapmaq olar, bərpa eləmək olar. Amma sən, istəyirəm, mənim adım ədalətdir. Mənə Vartan adı qoymaqla, Azərbaycanlı adı qoymaqda şəxsən mən heç bir fərq görmürəm. O Vartan nə qədər mənim üçün təhqirdirsə, Azərbaycanlı adı da o qədər təhqirdir. Mən Türkəm. Dədən də Türk olub, baban da Türk olub, ulu baban da Türk olub. 7 arxa dönənim Türk olub, mən sənədlərlə təsdiq eləmişəm bunu. Söhbət onda deyil. İndi sən millətimiz, mənə təzə ad qoyursan. Və millətə təzə ad qoyursan, bu və Türk adı. Harda gəlsə, kim mən Türkəm desə, onu məhv eləyirsən. Repressiya bax, bu cür başlandı. Bu əsər Dədə Qorqud, ne idi? Dədə Qorqud başdan ayağa Türk mənəviyyatıdır. Amma bunun qadağan olunmasının, repressiya olunmasının özünə məxsus bir tarixi var. Mən istəyirəm onu bir danışam. Burada yazmışam içərdə, amma mən milyonlarla tamaşaçıya bunu deməliyəm. Siz də gözəl tanıyırsınız sizin müəllimimiz. O Muxtar Hüseynzadə professor, Allah rəhmət eləsin, Azərbaycanın ən böyük dilçilərindən biri idi. Bilirsən nə yadımdadır? O rəhmətli Muxtar müəllim, Muxtar müəllim Güneyli idi, Təbrizdəndir. Muxtar müəllim lövhədə cümlə təhlil eləyirdi. Məsəl üçün, sadə cümlə mürəkkəb misalları Dədə Qorquddan gətirirdi. O qatdan olunmuş dövrlərdə təsəvvür etsən, da yazmır ki, bu misal hardandır, amma misallar oradan gətirirdi. Rəhmətli bir dəfə bizə açıldı və mən onu bu kitabda yazmışam. Dedi ki, uşaqlar, 51-ci ildə mən dərslər qoşa gedirdi, 45 dəqiqə, 45 dəqiqə bir fasilə verirdilər, 5 dəqiqəli. Birinci dərsdə dedim ki, Dədə Qorqud Azərbaycan xalqının ən gözəl, ən şanlı ədəbi əsərlərindən biridir, abidələrimizdə, ən qiymətli abidələrimizdən biridir. Tənəvvüsdə deyir, NKVD-nin kuratoru gəldi. Dedim, Muxtar müəllim, Dədə Qorqud artıq Vuraq Narod çıxıb. Xalq düşməni çıxıbdır. Onu siz onunla bağlı tələbələrə nəsə yazdırmamışsınız? Dedim, yazdırmışam. Girdilər, bütün tələbələrin vərəqləri, dəftərlərinə o vərəqləri cırdılar. Mən deyir, məcbur oldum, dedim. Uşaqlar, mən sizə birinci dərsdə belə şey demişdim, amma bu ilk baxışda belə görükür. Əslində, mürtəci bir əsərdir və Muxtar müəllim rəhmətlik səbəbini açdı bunu. Yoxsa mən hardan beləydim? Deyir ki, 50-ci ildə Dədə Qorqud rus dilində çap olunub. Akademik Bertiz onu rus dilində tərcümə eləyib və çap olunub. Bu, Bakıda nəşr olunub. Bu kitab gedib Moskvaya. Və Moskvada Stalin kitabı oxuyandımı, Beriyə kitabı oxuyandımı, bunlar kitab oxumağa vaxtı yoxdur ki. Amma Allah lənət eləsin ermənilərə. Ermənilər oxuyur, Mikayan yəqin ki, Mikayana deyiblər ki, Bakıda belə bir kitab çıxıb, o da Stalinə. Bəs bu kitabda yazılır ki, türklər Oğuzda, Gürcü qızlarını öz məclislərinə gətirdilər, onlara şərab süzdürdülər və s. və ilahi. Ay, bəs sizin Gürcü nənələrimizi Türk babalar təhqir edir. Stalin Beriyə zəng edir. Beriyə, bu nə haqqı hesabdır? Bakıda belə bir Gürcülərə sataşan kitab çıxıbdı. Dədə Qorqud, Beriyə zəng edir. Mir Cəfər Bağırova ki, o nədir siz belə kitab buraxmışsınız Gürcülərə sataşan kitab? Deməli, onları yalnız o maraqlandırır, da başqa bir şey yox. Mir Cəfər Bağırov kim idi? Mir Cəfər Bağırov onların əli bağlı qulu idi. Heç bir etirazat
Düzdür, bu günləri Mircəfər Bağırovu xalq qəhrəmanı kimi göstərmək istəyənlər var. Hətta mən bir dəfə televiziya baxdım. Birisi deyir ki, güya belində tapança Stalinin yanına girmişdi. Əgər o deyəni eləməsəydi, öldürəcəkdi qardaşım. Bu gülməli nağılları siz kimə danışırsınız? Bağırov Stalinin adı gələndə Allah bilir hansı vəziyyətlərə düşürdü. Və əli bağlı qul idi. Heç nə etiraz da eləyə bilməzdi. Nəysə sözüm onda deyib. Bağırov təcili adamları çağırdı. Yazıçılar ittifaqını yığdı. Dedi, təcili bu əsəri xalq düşməni elan edirsiniz. Və orada deməli, bizim tanıdığımız adamı çəkmirəm. Adamı çəkmirəm. Ən üzdə olan yazıçılar və şairlər hamısı bizdədir. Amma mən iki nəfərin adını çəkəcəm. Biri Allah rəhmət eləsin Həmid Araslı, biri də Əbdüləzəl Dəmirzadə. Və batda bunları söymədikləri yer qalmadı ki, Dədə Qorqudu tənqid edeyim və o kitabın buraxılmasında sizin böyük səhvləriniz olub, o səhvlərinizi boynunuza alın. Gördün mü? Mən son dərəcə hörmət elədim bu insanlara. Onlar bilirdilər ki, bu dövrdə zarafat eləmək olmaz. Biri 30-cu illərdə Dədə Qorqudun dilindən kitab yazmışdı. Dəmirzadə. Məndə var o kitab. Çox gözəl kitabdır. Elmi kitabdır. Onda heç Vatikan nüsxəsi tapılmamışdı. Bu Dresden nüsxəsi üzərində apardığı dilçilik təhlilləri ilə o boşluqları doldurmuşdu. Sonra Vatikan nüsxəsi tapılanda bunun tədqiqatını təsdiq elədi ki, bu düz oxuyub. Yəni o böyük alimimiz idi. Araslı da həmin 30-cu illərdə o kitabı buraxmışdı. Yəni Dədə Qorqud. 39-cu ildə Ən maraqlı nədir? Burada bu hayki başlayanda Türkmənlər də bıraxmışdı axı. Türkmənistanda da Karlevi başına oynar. Bəli, tamamilə doğrudur. Amma indi bizlə Türkmənlərin fərqi nə oldu? Burada bir, bizim gurur duyacağımız bir şey var. Bizdə 51-ci ilin may ayında yasaqlandı. Mən doğulmamışam 3 gün qabaq. Mən mayın 23-ündə olmuşam, bu mayın 22-sində yasaqlanıb. Və 57-ci ildə İmam Mustafa'ya birinci katib olanda bəraət verildi. Mirza İbrahimovun da Allah rəhmət etsin. 6 il Dədə Qorqud bizdən yasaqlandı. Amma türmənlərdə 88-ci ildə Səfər Murad Niyazov bəraət verdi. 30 ildən artıq. Bu bizim milli müqavimətimizin güclü olduğunu göstərir. Və doğrudan adam fəxr edir ki, bu 37-də bu qaymaqları yığdılar, ondan sonra bunu məhv elədilər, yenə 57-də başlayıbdı etiraz eləməyə.